Mələklər onu cənnət həzzi, şeytan, cəhənnəm əzabı, insan isə sevgi adlandırır. Qonağım əməkdar artist Gülşad Baxşıyevadır. Gülşad xanım, xoş gördük sizi. Xoş gününüzə gəlir. Bir deyimlə başladım verilişi. Ümumiyyətlə, bir insanın əks cinslə yaşadığı hisslər necə adlanır? Cənnət həzzi, cəhənnəm əzabı yoxsa sevgi? Çox qəliz sualdır. Mən deyərdim ki, hər şey var. Əzab da var orada. Əzab da var, cənnət həzzi də var. Sevgi. Sevgi də var, hər şey var. Hamı deyir, həyatım, həyatım yalandan. Bu sabah necə arvad olacaq? Arvad sözü gözəldir. Bunlar dedi, mənə arvad demə, mənə həyatım de. Axı, elə deyil, heç kim, heç kimin həyatı ola bilməz. Mənən bu dəqiqə boşluq gedir. Üzr istəyirəm, boş qaba belə vurarsan, istəyir oğlanlarda, istəyir qızlarda, dang-dang eləyir. Hər zaman qadındırmı o kişinin beynini dumanlandıran? Bir çox hallarda qadın səbəbkar olur. Lazımsız yerə elə hey deyinir, deyinir, deyinir. Qaynanalar sanki bugün gəlinlərdən çəkinirlər, qorxurlar. Çəkinirlər, qorxurlar deyil. Öz övladına görə onu eləyirlər. Amma o vaxtın qaynanaları daha zalım olublar. Bəlkə elə olmaq lazımdır. Baxıram, bu oğlan müşbəl yeriyir. Yəni, ayıbdır da. Yəni, bax, ayıb itdi. Mənə deyirlər, bəyəm əvvəllər də bunlar olubdu. Gizlində. İndi hamı bunu nüma. Aşkar. Aşkar. Özü də əcəb eləyirəm. Kim neynir? Allah haqqı. Hələ oranı demirəm. Elə bu dünyadaca əvəzini alır. Mən Azərbaycanlıyam. Mən türkəm. Mənim qanımda Avropa soyuq qanı axmır. Mənə bir kəlmə söz desən, mən aləmi vurub dağıda bilərəm. Deyirsiniz, o vaxtlar sevirəm sözü deyilmirdi. Xeyr. Sadəcə əməldə göstərilirdi o. İnsanın, bir qadının istəyi yerinə yetiriləndə həmin insanın, yəni qarşı tərəfin sevgisini artıq hiss edirdi. Sözə ehtiyac yox idi. Bugün bəs necədir durum? O vaxtlarla indiki vaxtlarda çox böyük fərq var. Yəni, mən belə düşünürəm ki, münasibətlər də, dediyiniz sevgi də hamısı cılızlaşıb. Demək olar ki, yox səviyyəsindədir. Olsa da belə də o pinsetlə belə götürüb göstəriləsidir, yəni çox azdır. Əvvəllər sevirəm sözünü demirdilər. Deyirdilər ki, mən o qızı istəyirəm. Ondan xoşum gəlir. Ana da kəlağarısını bağlayırdı başına. Gedirdi elçi ki, mənim oğlumuz sənin qızından xoşu gəlir. Elçi gedirdilər. Və yaxud oğlan istəyirsə də sevirəm sözünü demirdi. Belə idi də, onda elə idi. Amma əməli ilə sübut eləyirdi ki, həqiqətən bunun belə indiki o ədəbi dildə desək, böyük sevgisi var o qıza qarşı, sonra olur qadına qarşı və bütün həyatı boyu onu sübut eləyir. Baxın, deyirsiniz ki, analar gedirdilər elçə. Bugün sosial şəbəkələrdə oğlanlar qıza evlilik təklif eləyir yolun ortasında və qızlar da deyir, ay, razıyam, əlbəttə üzüyü salır barmağına. Orada ana, ata razılığı rol oynayır sizcə, yoxsa oynamır, yoxsa bu bir şoudur? Əlacım olsa, əlacım olsa, bəzi şeylər var, onlara baxmaram. Mən o qədər belə hayfslanıram və hər dəfə də o Alan Delon'un son sözləri var. Deyir ki, mən bu epoxadan iyrəndim və yaşamaq istəmirəm. Deyirəm ki, bu oğlandır, bu kişidir və yaxud bu qızdır, bu gəlindir və yaxud bu anadır, qaynanadır. Həqiqətən də şok keçirirəm ki, nəyə görə biz belə olduq? Bəzi detallar var, onları burada danışmaq istəmirəm. Hamı hər şeyi görür. Hər şeyi bilir də və görür də. Bilirsiniz, efirə çıxartmaq olmaz. 14 yaşında qız evdən qaçdı, gəldi Bakı. Bunu demək olmaz, efirə buraxmaq olmaz. Çünki nə qədər bizim 14 yaşında qızlarımız var, o efirə baxır, elə bilir ki, nə yaxşı. Deməli, belə eləmək lazımdır. Və o da eləyir və belə baş alıb gedir. Hər şeyin başında abır həyə durur. O qədər abırsızlaşıb ki, hər şey. Harada piş şey var, qəribədir, onu götürürük. Baxırsan oğlanlara, deyirsən ki, bu indi uşaqdır da, bu gələcəkdə görürsən bir kişi ola biləcək. Ya qıza baxırsan, deyirsən ki, bu necə ana olacaq? Hamı deyir, həyatım, həyatım yalandan, bu sabah necə arvad olacaq?
arvad sözü gözəl şeydir, gözəl sözdür. Arvad. Arvad sözü gözəldir. Bunlar dedi, mənə arvad demə, mənə həyatımdır. Axı, elə deyil, heç kim, heç kimin həyatı ola bilməz. Sizin müsahibələri çox diqqətlə dinlədim verilişə hazırlaşarkən və bir məqam da var idi, onu da deyəcəm. Həyat yoldaşınızdan danışırdınız, Allah rəhmət eləsin. Deyirsiniz ki, mən deyir, bir dəfə yanında limonad istədim Şəkidə olan vaxtınızda. Bəli. Bakıdaydı. Bakıdan qayıdandan sonra elə evli olmadınız, olmadığınız dövrdən danışmışsınız. Gördüm yanımda limonad. Dedim, limonad. Limonad, bunu kim gətirir? Ay Allah, özü görürəm, bir dənə mən cumdum butulkansa, ay Allah, limonad. Görürəm, o birilər hamısı o yanda dayanıb, heç kimdə yaxın durmur da limonada. Deyirəm, gəlin, kim gətirib? Filan kəs. Belə elədim, içmişəm. Yox, içirəm. Çünki o vaxtlar Şəkidə yox idi limonad. Bilirsiniz, nə maraqlıdır. Xırda o diqqət, qayğı bir qadını xoşbəxt edə bilirdi. Bəs nə? Bugün nə alırlar? Limonad istəmək artıq dəbdə deyil. Maşın alırlar, ev alırlar, hər şey alırlar. Demək, kim eləyib bunları, və burada, kişilər? Orada sevgi varmı, yoxmu? Nə var onun daxilində? Bax, o hisslərdən nə var? Bilirsiniz, bizim dövrün sevgisi ilə belə deyək də, indiki dövrün sevgisi biraz forma itibarilə dəyişib. Adi şeydən biz sevinə bilirdik. Bəli. Məsələn, limonad gəldi, o qədər sevinirdim ki, deməli, o məni fikirləşdi, getdi Bakıdan limonad aldı. Və yaxud hər dəfə Bakıya gedəndə oradan sosiska gətirirdi. Məsələn də, orada sosiska yox idi. Məsələn deyirəm, və yaxud da kəndə görürsən, getdi filan yerə, orada miçda konfeti vardı Moskva. Məsələn, miçda konfeti gətirdi, sevinirdi ki, o məni düşündü. Belə şeylər olmayıb, nə bilim, geçsin, brilliant alsın, maşın alsın filan. İndi dəxli yoxdur, brilliant da alırlar, maşın da alırlar, nə də alırlar. Amma o deyil, o deyil. Ya elə, ya belə, fərq etməz. Yəni, o dövr və yaxud da bugünkü dövrdə. Nəticədə əgər boşanma, ayrılmaq varsa, orada sevgi hansı səviyyədədir? Yəni, ikisində də ayrılıq var sonda. Boşanmanın səbəbi bu dəqiqə, bilirsiniz, onun haqqında bir cümlə ilə bitirmək olmaz. Aha. Bilirsiniz, niyə? Bu çox qlobal bir problemə dönüb. Buradan evlənirlər 2 aydan, 3 aydan sonra. Sən məni təmin eləmirsən. Moralini, yəni mənən bu dəqiqə boşluq gedir. Üzr istəyirəm, boş qaba belə vurarsan, istəyir oğlanlarda, istəyir qızlarda, dang-dang eləyir. Hər şəraiti var. Qaynana gəlin alır. Gedirlər, alırlar da oğluna. Qaynana evini satır. Fək, hökumət evini satır. Qaynanalar sanki bugün gəlinlərdən çəkinirlər, qorxurlar, yox? Çəkinirlər, qorxurlar deyil. İstəmirlər ki, övladını... Ya bu qədər boşanmalar görürlər deyə fikirləşirlər ki, ay amandı, övladım boşanır. Paralasınlar, pis o, öz övladına görə onu eləyirlər. Amma o vaxtın qaynanaları daha zalim olublar. Bəlkə elə olmaq lazımdır. Bax, məsələn, qaynanalar o vaxt deyirdi ki, necə, gəlin məndən sonra durmalıdır. İndi deyirsən ki, qoy bir yatsın, yazıqdır. Onsuz da uşaq doğandan sonra, bu onsuz da yuxusu ərşə çəkiləcək. Bu prinsiplə. Yəni, övladıma pis olmasın. Gəlinlərin tələbatı həddindən artıq çoxalıbdır. Baxmır, bu fəhlədir. Dəxli yoxdur, məni təmin eləsin. Məni təmin eləsin. Adam, sən bilmirdin kimə gedirsən. Bu, məsəl üçün, nə qədər pul qazana bilər. Sən milyonərə getməmsən, kasıb bir oğlana getmirsən. Yəni, maaşa baxan bir oğlana getmirsən. Ona görə də yorğanıma görə ayağı uzat. İndi elə deyil. Qız anası da oradan çıxır ki, qızını yaşatmaqdan ötürü atılır meydana. Yəni, mən hər şey eləyəcəm, mənim qızım bəxtəvər olsun. Nədir ki, mən istəyirəm, mənim oğlum bədbəxt olsun. Bununla da. Onlar öz övladlarının evini yıxırlar. Yəni, heç kim yaşadığı həyata qani olmaq istəmir. İşləmək də istəmir, qani olmaq da istəmir. Yaxşı, bir kişini ailədən soydan məqam nədir? O insanın ağlı başındadırsa, o evdən soyub getməz. Onların da dumanlandıran məqamlar olur da. Hər zaman qadındır mı o kişinin beynini dumanlandıran? Burada pul məqamı da var mı? Bir çox hallarda qadın səbəbkar olur. Yəni, boş yerə, lazımsız yerə, elə hey deyinir. Nəsə tələbləri var da yəqin. Nəsə tələbləri var. Bəli.
Ha, amma bir çox məqamlarda da olur ki, insandır da, görürsən ki, heç bir səbəb olmadan ailədə heç bir səbəb yoxdur. Yəni, hər şey yaxşıdır. Yaşayıblar, yaşayıblar və birdən düşünüblər ki, yox, başqa bir həyat da var orada. Gedim o həyatı yaşayım. Gedim o həyata gedib çatana qədər onun başı min dəfə əlhət daşına dəyir. Maraq. Maraq, maraq. Sonra görür ki, hamısı cəfəngiyyatdır. Elə ailə var ki, kişinin intellekti, səviyyəsi, Allah, bir otur söhbət elə də ondan. Qadın isə tamam, fərqli bir dünyanın adamıdır, amma kişi ailəni atıb getmir. Getmir. Niyə? Çünki onun başı işləyir. Deyir, evdə uşaqlarım var, ayıbdır. Mənim üçün bu ayıb sözünü deyəndə mənim kumirim olub o Raniyevskaya. Ürəyim də uşaq vaxtından, ürəyim gedirdi ondan ötürü. Ona sual verir bir jurnalistka, deyir ki, aktrisanın hansı keyfiyyəti olmalıdır? O da düşünür, daşınır, siqaretlə bir qullab vurur, deyir ki, aktrisada, rusa deyir də, abır həya olmalıdır. Bu nə deməkdir? Hamı deyir ki, aktrisa abırsız, həyasız olmalıdır. Bu deyir, stıdlivist, utancaqlıq olmalıdır. Aaa, mən sonralar bu işin içinə girdikcə, yəni hər şey peşəkarca yanaşınca başa düşdüm ki, bu nəyi nəzərə tutur? Yəni ki, özünü sən bu sənətdə qorumalısan, həddivi aşmalı deyilsən, abırsız olmalı deyilsən. Niyə? Hər hansı bir həyatı yaşayırsan, ha? Bəli. Alışırsan da getdikcə o sənin olur, sən ondan çıxa bilmirsən. Yəni, deyir, bu sabah necə Juliette oynayacaq, necə abırlı adamı oynayacaq? Abırsızı oynayacaq, çünki özü abırsızdır. Artıq odur. O, artıq odur. Bəs abırlını necə oynayacaq? Çıxa bilməyəcək o qəlibdən. O qəlibdən çıxarmayacaq, çünki jestlər, artikulyasiya, baxışlar həmin o abırsızındır. Mən onda başa düşdüm, o böyük, genialini bir aktrisanın deyimlərini sonra başa düşmüşəm. Ümumiyyətlə, sevdiyin kişini başqa bir qadının yanında zaman keçəndən sonra görmək necə bir hissdir? Zamanında niyə biz sevdiyimiz insanı qoruyub yanımızda saxlamağı bacarmırıq? Gedəndən sonra da bəzən heyfsilənirik, yəni bugünkü ailələrdən də söhbət gedir. Yəni, rahatca kiməsə bağışlayırıq sanki öz sevdiyimiz insanı və sonradan heyfsilənmək necə bir hissdir? Siz nə qədər sualı, belə deyək də... Gəlizləşdirirəm. Yox, gəlizləşdirsəz də, mən bilirəm, sizin ikinci planınızda fikriniz yəni mənə yönəlir. Yox, ümumiyyətlə sizdən danışmıram mən. Siz həyatda müəyyən bir yolu keçmişsiniz. Həyat təcrübəniz var, həm də bu baxımdan həyat təcrübəniz var. Eyni zamanda, bax, bugünkü gündə qadınlarımız necədir? Yanlarında bir bəy var, ailəlidirlər. Bir başqa qadına baxır, rahatca o qadının yanına o həyat yoldaşlarını buraxırlar getsin və boşanmağa da razıdırlar. Sonra həmin o bəydən uşaqlarını saxlamaq üçün bu yeri sizə aid deyir. Hə, istifadə edirlər. Pul da istəyirlər hətta və zamanında bunu qoru saxla yanında. Yox, onlar, bilirsiniz, mən belə düşünürəm ki, əgər elə qadınlar varsa, yəqin ki də var. Var. Olmasa da yəqin çoxluq da təşkil edir. Bilirsiniz necədir, ona yəqin maraqlı deyil, o insan, yəni o kişi maraqlı deyil. Aha, pulu maraqlıdır mı? Ona ancaq pul, pul maraqlıdır, pulumu gətirsin, mən uşaqlarımı baxım, böyüdüm, çünki o kişi mənə lazımdır. Amma kişi lazım olanda, yəni məhz o kişi lazım olanda, yəni sənin duyğuların, sənin hisslərin, sənin istəklərin ancaq o kişi üzərində qurulubsa, sən onu çalışacaqsan, hər gün təmin eləyəcəksən, yəni qayğısına qalaqsan. Amma bəzən qoruyub yanında saxlamaq olmur axı, gedir. Bax, qızım, gedirsə, gedirsə. Aç qapını getsin. Heç bir vəcdə o kişini saxlamaq lazımdır, qoy getsin. Bu ağırlı da olsa, onu buraxmaq lazımdır. Çünki nə qədər sən onu dartacaqsan, bu qanundur da, o bir daha o yana qaçacaq. Ona görə sakitcə açmaq lazımdır, qoy çıxsın, getsin. Qoy getsin, ora, o həyatı datsın. Çünki o yolu getməsə, o yolu, daşlı kəsəklik yolu. Burada bu hamarlıqda, hamar oturub da, gözəl yorğan döşəkdə oturub da, qayğısına qalırlar. Bəzi qadınlar ki, deyir ki, şey neyimə lazım, geçsin. Mən hərdən belə düşünürəm ki, xoş o qadınların halına. Bunlarda ümumiyyətlə, his deyilən şey yoxdur. Onlarda his yoxdur. Onlar ağılla ərə gedirlər. Ümumiyyətlə, necə ərə getmək lazımdır?
ağılla, hisslərlə. Necə doğrudur? Bu dəqiqə hamı ağılla nərə gedir. Hiss yoxdur. Boşanırlar axı nəticədə. Elə ona görə boşanırlar da. Ağıllıdırlar. Hə, çox ağıllıdır. Neyin edirəm, deyir. Axmağın biri deyir, gəlib oturub evdə bütün gün yatır, neyin edir. O zaman pul gətirmir, filan eləmir. Rədd olsun, çıxım gedim, mən də öz həyatımı yaşayım. Çoxusu da belə eləyirlər. Çünki onlara lazımdır. Ərə getmək, mən ərə getdim, boşandım, azad bir insanam. İstədiyimi eləyim, mən həmişə demişəm, tələbələrimə də deyirəm. Baxın, demokratiya özbaşınalıq deyil. Bəli. Qanunların aliliyidir. Mən nə istəyirəm, eləyirəm. Dedim, ölünü də belə qoysan öz başına, kəfəni vurub dağıdar. Öz başına hərəkət eləmək olmaz. Adam gəlir yaşayanda həmişə abır həya ilə yaşasın. Xof, Allah xofu olmadığı üçün bütün bu pisliklərin, pozğunluqların, dağılmaların, müharibələrin səbəbi o insanlarda Allah xofunun olmamasıdır, inanın mənə. Kim neynir Allah haqqı, hələ oranı demirəmi, elə bu dünyadaca əvəzini alır, inanın mənə. Baxmır, vardı, yoxdu, yığır, talıyır, gətirir, daşıyır, deyirəm, nə olub? Dünyanın axırıdır, siz inanmırsınız. Baxıram, deyirəm, bacarıqlıdırlar da, belə şey eləmək olar. Vaxt keçir, müəyyən dövr keçir. Elə günə düşür ki, ya o, ya onun övladları. Qızım, ola bilər, mən də eləyə bilərdim. Amma mənim yoxdur genetikamda, nə atamda olmayıb, nə anamda. Pislik eləmək. Hər addım atanda bir balaca Allahdan qorxmaq lazımdır ki, birdən səhv addım Allahdan qorxmaq lazımdır, Allahı sevmək. Qorxmaq lazımdır. Qorxmaq lazımdır. Sevib də çox qələt eləmək olar. Amma qorxsan, qorxsan, o səhv addımları atmazsan. Ona görə mən deyirəm ki, bu mövzu bir verilişin mövzusu deyil. Ailələrdən danışdıq və sizin... Ümumiyyətlə, üzr istəyirəm, buyurun. Bu dəqiqə dəb düşüb, də mod düşüb. Bütün qadınlar kişiləşir. Ha. Niyə? Niyə? Sənə Allah Taala qadın yaradıb, ay kişi, sənə də kişi yaradıb, elə deyil. Baxıram, bu oğlan nöşbəli yeriyir, yəni ayıbdır da, yəni bax, ayıb itdi. Mənə deyirlər, bəyəm əvvəllər də bunlar olubdu. Hamısı gizlində, gizlində. İndi hamı bunu nüma... Aşkar. Aşkar, özü də əcəb eləyirəm. Bir söz deyim sizə, bax, maraqlı məqama toxundunuz. Əvvəllər olanda həmin insanın hormonları ilə bağlı problem var idi. Xəstəlik idi, belə deyək. İndi bilə-bilə sanki qadınlaşırlar. Ay qızım, üzr istəyirəm, mən belə şeylərə inanmıram. Yəni ki, biz Allahdan çox bilirik. Allah məsləhət eləsəydi, o oğlanı doğulanda, elə doğulanda, qadın yaradardı. Elə qadın kimi yaradardı da, onu niyə baxanda desə, oğlan doğuldu. Niyə elədi? Mən inanmıram, bu veriliş söhbəti deyil. Bəli. Yəni, adam hərdən baxırsan, görürsən, onlar üçün bir görürsən ki, filan kəs getdi, işə düzəldi, deyirəm, belə zülüm olar, belə dərd olar. Mən baxa bilmirəm, mən onlara icazə vermərəm küçədə çıxsınlar, onlar xalqın balalarını da qoruyurlar. Olmaz belə şeyləri, nümayiş elətdirmək olmaz. Olsa da gizlində olmalıdır, necə əvvəllərdəki kimi. İndi deyir, mən Avropaya baxıb, üzr istəyirəm, Avropa kimdir? Mən Azərbaycanlıyam, mən Türkəm, mənim qanımda Avropa soyuq qan axmır. Mənə bir kəlmə söz desən, mən aləmi vurub dağıda bilərəm. Niyə şərq qız, qan elədi? Qadının içalatının forması başqadır, qızım. Kişininki də başqadır. Necə? Qadın kişi olur, kişi qadın olur. Bu bilirsiniz nə deməkdir? Allaha qarşı çıxmaq deməkdir. Baxın, gəldik yenə də həmən bir nöqtəyə dirəndik. Allah xofu olmalıdır insanda. Evləndim. Demirəm, sevgi bitdi. Sevgi, sevgi, sevgi. O məni sevmir. Ay balam, ay qızım. Sevib alıb da, səni sevib alıb da, istəyib səni alıb da, istəməsək də almazdı. İndi diqqətinizi uşağa verin. Bir qadını nə xoşbəxt edir? Ay Allah, yenə xoşbaxtlı, xoşbaxtlı. Moşu. Moşunun sözləri. Bir qadını nə xoşbaxt edir? O bəziləri deyirəm, həyat mənə bir dəfə verilib. Bəli, həyat hamıya bir dəfə verilib. Heç kəsə iki dəfə verilmir. Amma bu o demək deyil ki, sən abrını, həyavı atırsan,
o yolla mən yaxşı yaşamaq istəyirəm. Mən şəxsən istəmirəm mənim haqqımda pis söz desinlər. Onlar yəqin istəyirlər. Çox qəribə bir şey var, müəyyən yaşım var. Bir dəfə bir səhv adım atırsan, gözdən düşürsən, yox, hamı sənin haqqında ağzına gələni deyəcək. Özüm kimi faciə qəbul elədiyim o məqamları indi böyük şükranlıqla qəbul edirəm. Deyirəm, Allahım, sənə qurban oluram. Nə yaxşı ki, sən mənə o vaxt mənim düşündüyüm dırnaq arası o pis günləri mənə yaşatdın. Ümumiyyətlə, gülən qadın hər zaman kədərini gizlədən qadındır mı? Öz göz yaşlarımı heç kimi göstərmirəm. Mən burada ağlasam, siz qaçarsınız buradan. Göstərmirəm. Çünki niyə? Bilirsiniz nədir? Bəzi dövrlər, bir dövr oldu ki, mən elə bildim ki, mən hamıya nəsə danışsam, kimsə mənə yardım eləyəcək. Bir də baxdım, gördüm, onun halı pis oldu, bunun halı pis oldu. Birdən elə bir ki, başım elə bir daşa dəyir. Deyirəm, sən neynirsən? Özüm-özümdə də. Sən neynirsən, Gülşad? Sən özün dərdlisən və əks tərəfə dərd gətirirsən. Ondan sonra, bax, belə deyirlər də, perivablaşaçılıq döndüm, qayıtdım ki, bitdi. Hətta ağlamaq yox, heç danışmadan. Birinə deyəndə ki, mənim problemim var, görəsən onun nə dərdi var. Üzürsəm, qızım, problem dərd döyür. Allah Teala insana dərd verməsin. Allah Teala insana övlad dərdi verməsin. Əsas övladdır. Qızım, indi gəlin belə götürək də. Kişidir də, atası ayrı, anası ayrı. Ondan nə umursan, əgər o sənə yamanlıq edirsə? Sən umbalalarından, övladlarından. Çünki o sənin qanovu soğuruba. Bəli. Sənin qanovu, sənin. Əsas mənim üçün, yenə də deyirəm, ya analar üçün övlad olmalıdır, övlad. Evləndin, demirəm, sevgi bitdi. Sevgi. O məni sevmir. Ay, balam, ay, qızım. Səni sevib alıb da, istəyib səni alıb da, istəməsiydi, almazdı. İndi diqqətinizi uşağa verin. Bəli. Bir qız var idi, dedim, iki dənə axmaq evləndi, bir dənə dünyaya uşaq gətirdi. Sən, dedim, hələ gələ eyni mahnını çalırsan, da kişinin də beyni xarab eləmirsən, onu qaçacaq bir gün, üzvü döndərməyəcəksən tərəfə. Bala, onu uşağa eləyində qayğı göstərinir, o sizi birləşdirəcək, üç bıcaq, bax, üç bıcaq. Yox, sən burada elə toyuq kimi yenə başlayacaqsan, tat-tat-tat eləyəsən, dedim, səndən qaçacaq. Övlad var ortalıqda. Mənə elə gəlir ki, övlad daha önəmlidir. Gülşad xanım, sevgidən nifrətə deyirlər bir addımdır. Əslində, nifrət də bir hissdir. Necə qadın, qorxulu qadındır, sevən yoxsa nifrət edən? Sevən qadın heç vaxt nifrət eləmir. Əgər sənin bir adama həqiqi hisslərin olubsa, sən onu istəmirsənmi, sevmirsənmi, hörmət eləmirsənmi, o heç vaxt nifrət ola bilməz. Mən, məsələn, həyat yoldaşıma indiyə kimi nifrət eləyə bilmirəm. Nifrət eləyə bilmirəm. Niyə? Niyə nifrət eləyə bilmirəm? Çünki bizdə, belə deyək də, hər şey yaxşı olubdur. Deyirsiniz, bizdə yer sevgisi deyildi, göy sevgisi idi. Necə olur göy sevgisi? Həmişə iki nəfər bir-birini həqiqətən... Sevəndə? İstəyəndə. İstəyəndə. Mən belə yozuram. Bir dənə onların uşaqlarına baxın həmişə. Sevgidən gözəl uşaqlar yaranır. Heç vaxt çirkin uşaq ola bilməz. Deyirsiniz ki, göy sevgisi. Yəni, uçurduq da biz elə bilib, yerdə deyildik. Yəni, mənim üçün fərq eləmirdi, bu adamın nəyi var. Əslində, zatən onun heç nəyi yox idi. Heç nəyi yox idi. İnstitutu qurtarmışdı. Belə də, kasıb bir babanın oğlu idi. Həbəs olum. Yəni, mən onun tələbatım da heç nə olmayıb, ha? Baxın, elə bax, o məqanıma da toxunaq. Deyirsiniz ki, mən ümumiyyətlə heç nə tələb etməmişəm, bazarlığı da özüm etmişəm, bütün işlərin dalıca özüm getmişəm, pul da istəməmişəm. Bəlkə bəzən elə yanlışınız orada olub, bəzən elə istəmək lazımdır. Ailədə qürur. Bu başqa məsələdir. Bilirsiniz necədir? Bəli, məni öyrədən də olmayıb da. Yəni, öyrədən olsaydı, desəydi ki, sən ev işlərini gör. Bəli. Necə mən indi bəzi qızlara məsləhət eləyirəm, deyirəm, bax, getdiniz, həyat qurdunuz, qətiyyən, bazar tükana getməyin.
Onu atın kişinin boynuna. Qoy geçsin, eləsin, bazarlığı desin. İndi fikir verin də, bu özü yetim oğlan olub axı. Mənim həm də ürəyim ağrıyırdı ona, yazığım gəlirdi. Ki bu doyunca ürəyi istəyən kimi uşaqlıq həyatı yaşamayıb. Anasız olub. İndi mən detallarını demirəm, onlar lazım deyil. O qədər ona bağlı adam idim, deyirdim ki, qoy mən bunun üçün hər şey eləyim, ona yaxşı olsun, o uşaqlığını unutdurum. Amma bu çox böyük səhvdir. Mütləq kişiyə. Hər kəsin öz yeri olmalıdır kişi, ailədə, missiyası. Evdə kişi işini görməlidir, qadın da qadın işini. Mən özümü şələlədim, belə deyək də, yüklədim. Amma inanın mənə, hərdən deyirlər, peşmansan deyirəm, yox. Baxın, bir bəy sevir, evlənir, elə xanım da. Sonra başlayır qısqançlıqlar və bir müddətdən sonra, əgər bir-birlərindən soyulurlarsa, hər hansı bir səbəbdən başqa bir qadın olsun, fərqi yoxdur, nə səbəbdirsə ayrılırlar və bugünkü gündə həmin o ayrılan kişi, hansı ki ilk gündə qısqanırdı, ora getmə, bunu geyinmə deyirdi və övladı da var. Artıq həmin qadın bunun umrunda deyil, vecinə deyil ki, nə edir, nə olur o qısqançlığa, o sevgiyə, sənin uşağının anası da axı. Sonrakı taliyi niyə maraqlı deyil bizim bəylərə, yəni boşanandan sonra? Valla, o bəylərin beynində problemləri olur. Mənə elə gəlir ki, onların beynində problem var. Onların düşünmə tərzində problem var. Qısqanmaq sevginin bir əlamətidir. Əgər qısqarırsan, nəyəsə icazı vermirsən, birdən üzünü döndərdin, atırsan və çıxırsan, gedirsən, o insan psixoterapevtin yanına getməlidir, psixologun yanına getməlidir və haralara getməlidir ki, bir özünü yoxlatırsın. Çünki mənə elə gəlir ki, qızım, normal adam belə işlər tutmaz. Normal adam belə şeylər eləməli deyil. Ailə o vaxtlar bir dəfə qurulurdu. İnsan bir dəfə ərə gedirdi, kişi bir dəfə evlənirdi. Bax, yaxşı dediniz, o vaxt ailələr bir dəfə evlənirdi. Bugün xanımlarımız, hələ bəyləri qoyuram bir qırağa, 1, 2, 3, 4 dəfə ailə qururlar, boşanırlar, sonra bir də ailə qururlar. Bəs bunun səbəbi nədir? Nə istəyirlər, nə axtarır? Bir qadın nə istəyir bu həyatdan axı? Övladları da var. Bilirsiniz niyə? Baxın, görün. Nə tapmırlar? O qədər həyat mənə bir dəfə verilib, mən həyata ikinci dəfə gəlməyəcəm, öz həyatımı yaşayıram, mən özüm üçün haçan yaşayacam. Bu hamısı o seriallara baxırlar. Türk filmlərinə, nə, xarici filmlərə baxırlar. Axı, biz tamam başqa bir məkanda formalaşmışıq. Bizdə ayıb olub. Mən məsələn gözümü açandan görmüşəm, mənim nənəm 35 yaşında dul qalıb, əri ölüb, 3 dənə uşaqla qalıb. Mənim bibilərim heli olub, yəni helilə qalıblar. İstəyir kətdə yaşayanlar, istəyir rayonda yaşayanlar. O vaxtları bu şeylərə biraz belə pis baxırdılar da, yəni olmaz, ayıbdır. İndi deyirlər ki, niyə olmur? Bir xeyli əvvəlki dövrlərdə, hələ onda biraz cavan idim, mənə deyəndə ki, Gülşah, sən də bir həyat qorun et, deyirəm, başınız xarabdır. Mən Azərbaycanda yaşayıram, mən Bakıda yaşayıram. Gələ mən xaricdə yaşasam, bunu eləsəm, hamı buna normal baxacaq. Gülşah xanım, ümumiyyətlə, baxın, ayıb nədir? Aktrisa olmaq ayıbdır, səhnəyə çıxmaq ayıbdır. İndi o vaxtı əmilər, dayılar, qardaşlar, yəni qoymurdular da, deyirdilər ayıbdır. Necə yəni, sənin qızın gedib aktrisa olacaq, sizin üçün də deyiblər əmiləriniz bəli, ki, olmaz. Bəli, ayıbdır, olmaz. Hanı bugün o əmilər, dayılar, qardaşlar? Hamısı dünyasını nəyə dəyişdi. Nəyə baxırlar, kimə baxırlar? Baxın, bu saat elə bir dövr gələcək ki, atamı, qardaşmı, dayımı, onlar fəxr edəcəklər ki, üzr istəyirəm bu sözə görə ki, onların bacıları, bacısı qızı, nəm dayısı qızı pozğun həyat yaşayır. Fəxr eləyəcəklər. Təki altında bahalı avtomobili olsun, villası olsun, bunlara pul paylasın, neynəsin. Onda belə şeylərə ayıb deyirəm, mən ona görə deyirəm, qorxurdular, insan qorxurdu. İndi bu moda, dəb var, dəb moda. Məsələn, moda halını alacaq, moda halını. Ona görə aləm qarışacaq və günlərin bir günü görəcək ki, qiyamət günü gəlib və yer kürəsi dağılıb. Bax, indi heç uzağa getməyin. O vaxtın aktrisalarına, müğənnilərinə siz baxırsınız. Onların geyimlərinə, makyajlarına. Bəli. Xanım kimi.
Bugünkülərə də baxırıq. Bax, indi mən bugünkülərə mən ümumiyyətlə aktrisa bir çoxlarına, hər kəsə aid deyil. Əlbəttə ki, gözəl aktrisalarımız var bu gündə. Amma bugünkülərin bəzi TikTokda, YouTube-da, Instagram səhifələrində paylaşımlarını görürəm. Aktrisalıqdan başqa hər şey eləyirlər. Ayıb olunublar. Ayıb olmaz elə. Və nəyi təbliğ eləyirlər? Sürşad xanım, nəyi təbliğ eləyirlər o cavan qızlara, məktəb uşaqlarına? Həqiqətən də insan bir dəfə dünyaya gəlir. Keçmiş həyatın, bəli, ağrı acıları olmasın. Gələ elə yaşayasan ki, sabah o acılar yox, o həyat sənə indi xəcalət hissi yaşatmasın. Yaşayacaqlar sizcə xəcalət hissini? Mütləq yaşayacaqlar, bu bir bumerangdır. Nə zaman? Yaşayacaqlar, elə özləri görəcəklər. Niyə bəs onları hər hansı bir məkana girəndə, hər hansı bir məclisə gedəndə, belə... Elə qadınlar, elə nənələr, elə xalalar onların üstünə qaçır ki, məhtəl qalırsan ki, yəni axı, siz tamam fərqli-fərqli insanlarsınız, fərqli düşüncələrdə olmalısınız və sən o adamı görəndə üzvü çevirməlisən. Niyə qaçırsan üstünə? Onlar da pozulub da. Nənələr də. Axına qoşulurlar, axından gedirlər. Eləsi var, o axına qoşulmaq istəmir. Çəkilir, durur bir qırağda. Bəli, elə nənələr də, elə analar da. İndi üzr istəyirəm, analar deyirsiniz... İndiki analar da, məsələn, mən yaşda yox, baxıram o analar, qızlarına elə şey öyrədirlər. Deyirəm ki, bu nə tərbiyə verməkdir bu qıza? Necə yəni? Mən istəyirəm, mənim. Deyirəm, sənin dediyinlə sənin qızın xoşbəxt olacaq. Keçmişdə şəxsi həyatlar gündəm olmurdu. Hər kəsin həyatında yanlışı da ola bilər, yanlışsız insan yoxdur. Amma bunu efirdə göstərmirdilər. Bugün amma... Aparıcıda, müğənnidə çıxır, özürdə fəxr kimi danışır ki, mənim sevgilim, mənim... Valla, onlar hamısı oynayırlar, qızım. Onlar o efirdəki özlərini göstərirlər. Deməli, onlar mənən zəngil deyirlər. Onlar hamısı verişin önündə, dedim, boşdurlar. Onlar bilmirlər onu nə ilə zənginləşdirsinlər. Özlərini göstərirlər, efirə təcər, TikTokda özlərini göstərirlər, abırsız danışırlar. Buna bir sət qoymaq lazımdır. Belə baş alıb gedəcək və sonra bunun əlini, ayağını yığmaq mümkün olmayacaq. Yenə də deyirəm, əvvəl bir dənə ekran televiziya var idi, indi çox var. Üstə gəldi sosial şəbəkələr. Bir söz deyəcəm, bir fikir söyləyəcəm daha doğrusu. Bu uşağı heç olmasa fikirləş. Bir qara qəpiyin yoxdur içkiyə, amma pul tapırsan. Sənə gəldiyim gün... Başıma qara daş düşəkdir. O filmləndir, filmləndir. Sara sərxoş ərinə niyə dözürdü o dövrdə? Necə dözürdü? Çünki o dövrün adamı idi. O, abırlı qadını idi. O, söylünün sözü olmasın, dezodorantdan vurub gedib başqa kişilərlə nəsə ünsiyyət yarada bilərdi. O deyir, yox, mən gedirəm pioner düşərgəsində pal-paltar götürürəm, yuyuram, oradan 1 manat, 2 manat alıram. Nə olsun, deyir ərinə, o demək bir sözdür, amma əməl nədir? Siz onu qadının əməlinə baxın. O evin içində deyir, deyir, bu tapırsan, bəs bu uşaq, bu uşaq, neçə ildən sonra sənə daşçıda baxır, verə deyir, amin. Nə olsun, o bəd ayaqda görür kişisinin ayağını verir? Yox. Yox, elə həmən şeydir, o dövrlər hamı bütün qadınlar elə idi. Heç kim səsini çıxartmazdı. Kimsə onun kişisi barədə pis söz deyəndə o qadınlar həyətə dava eləyərlər ki, sən mənim görür də kişi piyan gəlir, əcəb eləyir, yaxşı eləyir, içir özümüz bilərik. Görün, nə qədər mesajlar ötürdünüz bugün gənclərə? Ağıllı olsunlar, cavanlar da ağıllı olsunlar. Düzdür, irəlləyiş var, çox şeylər yaxşıdır, çox yaxşıdır. İndi hamı nədəsə narazıdır, bilirsiniz necə? Mən istəyirəm yaxşı yaşayım, mən istəyirəm yaxşı yaşayım. Yaxşı yaşamaq üçün işləmək lazımdır. Bütün millionerlər sıfırdan başlayıblar. Bir qadını nə xoşbəxt edir? Ay Allah, yenə xoşbaxtlıq, xoşbaxtlıq. Moşu. Moşunun sözləri. Bir qadını nə xoşbaxt edir? Mənə elə gəlir ki, mən bunu bu yaşda deyirəm. Bəli. Yəni, o dövrdə ola bilsin, başqa söz deyərdim. Çünki vaxt zaman dəyişir. Baxışlar dəyişir, fikirlər dəyişir. Daha da sən küvədə ağıllanırsan. Mənə elə gəlir ki, Mənim üçün bu dəqiqə xoşbaxtlıq bilirsiniz nədir? Mən əsas övladlarım nəvələrimdir. Onların xoş gününü görəndə, inanırsınız, belə bilirsiniz necə olurum, quş kimi oluram. Mənim üçün xoşbaxtlıq odur ki, mən sağlam durum, və gedim işimin dalıyca, universitetə.
Mənim üçün xoşbaxtlıq odur ki, tələbələrim gəlib. Hamısı gəlib. Mənim xoşbaxtlıq odur ki, biz bugün bunlarla bu tamaşanı hazırlayırıq. Mənim üçün xoşbaxtlıq bir sizlədir ki, o verdiyimi tələbədən ala bilirəm. Pul nədir sizin üçün? Pul yaşamaq üçün bir vasitədir. Pul insanı xoşbaxt eləyə bilməz. Amma pul o qədər önəmli bir kağızdır ki, belə deyək ki, bundan sən çox iş görə bilərsən. Məsələn, o pulla sən kiməsə balaca yaxşılıq eləyə bilirsən, biraz xoşbaxtlıq gətirə bilirsən, mən onda çox xoşbaxt oluram. Belə məqamlar olur. Gözəllik nədir bəs? Nədə görürsünüz gözəlliyi? Ümumiyyətlə, mən belə deyək də, surət pərəstəm. Yəni, həmişə baxıram gözəl insana, deyirəm ki, bunu gör Allah Taala elə bil ki, yonub da bunu, çəkibdir. Gözəl, amma, bir dənə amma var da. Vay, o gündən. Ağlı olmur mu gözəl? O gözənin ağlımı, danışığımı, mərifəti, qabiliyyəti olmasın, o mənim gözümdə o dəqiqə belə eybəcər, çirkinləcir. Xoşlayıram gözəl, hər şeyin gözəlini istəyirəm. Hər şeyin yaxşısını istəyirəm. Bu o demək deyil ki, mən bunu istəyirəm və mən gedib bunu almalıyam. Mən onda baxıram mənim cibimə. Bəli. İmkanım varsa alıram, amma baxıb da xoşallana bilərəm. Bir bəyə bəs neçə qadın lazımdır? Gözəl yoxsa ağıllı? Ağıllı. Hər zaman ağıllınız? Gözəllik bilirsiniz necədir? Yenə də deyirəm də, bəlkə də bir 10 il bundan əvvəl, neçə il bundan əvvəl, bəlkə də başqa bir fikirdə olardım. İndi dediyim sözü davam edətirəcəm. Gözəl bir qadın elə bir hərəkət eləyə bilər ki, mənim gözümdə çirkinləşə bilər də. Bu gözəl deyimlər, sözlər var. Onları oxuyuram. Kim deyir bunu? Al Pacino deyir. Deyir ki, mənim pulum çoxdur. Mənim qadınım çirkin ola bilər. Mənə necə qadın lazımdır? Deyir, çirkin olsun, eybi yoxdur. Mən pulumdan onu bütün, belə deyim də, pulla onun çirkinliyini aradan götürərim, düzəldə bilərəm. Nə biləyim, filan cür qadın olsun, filan cür. Gördüm, bütün stadiyaları saydı da, hər halda qadın bu cür olsa onu belə eləyərəm. Nə biləyim, nə olsa belə eləyərəm. Deyir, bəs deyir, sən nə lazımdır? Deyir, elə bir şey lazımdır ki, onu almaq olmur pulla. Dedi, nədir? Sədaqət. Sədaqəti deyir, ala bilmərəm. Mənə sədaqətli qadın lazımdır. Bax, bu deyək də, sədaqətli qadın çöküb. O, bizim nənələrimiz var, onlar sədaqətli qadınlar olublar. 21 yaşında mənim bibim dul qalıb bir dənə qızla. Deyib, necə yəni, mən ərə gedim. Gözləyib ki, müharibədən əri gələcək, hələ də əri müharibədən gəlir. Mən belə bütün qadınları eyni tərəziyə qoymaq istəmirəm. Və demək istəmirəm ki, ya, baxın, Azərbaycanda bu yoxdur. Mən deyirəm ki, təbil çalınmalıdır. Təbil. Yəni, pisliyə doğru meyil var. Təbili, amma bəli. İnandırıram sizi. Azərbaycan qadınları çox etibarlı qadınlardır. Azərbaycan qadınları fədakar qadınlardır. Mən çox vaxt avtobusla, zatla gedib gəlirəm. Və demək olar ki, həmişə dükana gedirəm, bazara gedirəm, cəmaatın arasındayım. Mən qadınlarımıza baxıram Azərbaycanlı qadın, mənim ürəyim ağrıyır. Həqiqətən. Əzab keş. Çox əzab keş, zəhmət keş, nəmnə. Kaş bizim kişilər də o cür qadınlara dəyər verərdi. Bir qadın yanlış edirsə, yanlış yoldadırsa, günah kimdədir? O qadının genetikasını, kökünü yoxlamaq lazımdır. Lap tutaq ki, deyirlər ki, həmişə belə bir deyim var da, əgər qadın pis yola gedirsə, nə bilim, pozunluq eləsə, onun səbəbkarı kişidir. Bəli. Amma gəlin belə eləyək də, o qədər ərsiz qızlar var, qadınlar qalıb ki, gəlib küçə süpürür. Zəif insan var. Qutardı, getdi də, zəif insan. Çörək pulunu belə dırnaq arası deyə asan yolla qazanmaq istəyən insan var. Bir də var ki, özünü işə qatıb, o bəziləri deyirəm, həyat mənə bir dəfə verilib. Bəli, həyat hamıya bir dəfə verilib. Heç kəsə iki dəfə verilmir. Amma bu o demək deyil ki, sən abrığı, həyavı atırsan, o yolla mən yaxşı yaşamaq istəyirəm.
Mən şəxsən istəmirəm mənim haqqımda pis söz desinlər. Onlar yəqin istəyirlər. Nədən qorxursunuz? Çox qəribə bir şey var. Yaşayırsan, elə deyil. Müəyyən yaşım var. Bir dəfə bir səhv adım atırsan, gözdən düşürsən. Gözdən düşürsən, yox, hamı sənin haqqında ağzına gələni deyəcək. Daha deməyəcək ki, ola bilsin, getdi, ayağının altında daş qaldı, yıxıldı, sürüşdü. Onu deyən yoxdur. Yəni, bir olur da, o qadının da nəyəsə ehtiyacı olur. Belə deyək də, Gülşad xanım, bəzən nəticəyə baxırıq biz. Nəticəyə baxırıq. O nəticəyə gələn yol heç kimin umrunda deyil. Yəni, bir qadın hansısa bir kəlməni işlədirsə və yaxud da hər hansı bir addımı atırsa kiməsə qarşı, əslində, onun o gəldiyi yol var, onu məcbur eləyir bəlkə o addımı atmağa. Söhbət hansısa yanlış yolda olmaqdan getmir. Məsələn, bu vaxta qədər yaxşılıq eləyirsən və nəticədə bir nəfər məlum olur ki, səni aldadıb və sənə pis təsir edir. Sonra bir başqası gələndə artıq sənin beynində qalıb axı ona inanmırsan. İnanmırsan, etmirsən və olursan pis adam. O baxımdan deyirəm. Gələn yola baxmırlar, nəticəyə baxıb kökündən insanı baltalamaq var. Təbii bilirsiniz necə, biz sadəcə olaraq belə də fikirlərimizi bölüşürük. Bu o demək deyil ki, məsələn, mənim dediyim qanundur. İndi siz dediniz ki, o qadın getdi. Olur da onu nəsə məcbur eləyib də, beyni çaşıb, ağlı çaşıb, nəsə olubdur. Bəli. Səbəb olub ki, o getdi, o nəsə bir səhv elədi. Hamımızın səhvimiz var, hamımızın səhvimiz var. Başdan ayağa mən həmişə deyirəm ki, ay Allahım, qurban olum, bilərəkdən, bilməyərəkdən, axı bəzən bilərəkdən edirik, bəzən bilməyərəkdən edirik, o günahlarımızı bağışda bizim. Nəyə inanırsınız? Həmişə yaxşılıq peşində olan adamam. Həmişə istəyirəm qayda qanun olsun, yaxşılıq olsun, düz olmaq istəyirəm, belə deyək də. Mənə də çox vaxt deyirlər ki, ay Gülşad, deyir, həmişə düzdə qalıb. Mən də o adama deyirəm ki, düz həmişə əyrini kəsib. Buna başqa bir atalar misalı deyirəm. Hər kəsin öz dünya görüşü var. Bəli. Hər kəsin öz düşünmə tərzi var, həyata baxışı var. Uşaqlıqda mən belə şeylər barədə düşünməzdim. Amma yaşlandıqca baxıram, görürəm ki, bütün çətinliklərdən, hansısa istəklərdən, nə bilim, nələrdən, səni o istəsə, o qərar versə, o səni çıxardacaqdır. Hətta mən özüm kimi faciə qəbul elədiyim o məqamları indi böyük şükranlıqla qəbul edir. Deyirəm, Allahım, sənə qurban oluram. Nə yaxşı ki, sən mənə o vaxt mənim düşündüyüm dırnaq arası, o pis günləri mənə yaşatdın. İnsan güclənirmi? Çox. Bilirsiniz nə? Kişi olanda elə bir arxayan olursan da, güvə ki, kişim var, kişim nəsə birdən o sənə yardım eləyər. O zaman özümüzə güvənək hər zaman. Həmişə özünə güvənmək lazımdır, bir də göydəki Allaha. Allaha. Cənnət və cəhənnəm yalnız o dünyadadır mı? Yox, elə bu dünyadadır. Bu dünyadadır. Hə, orada haqqı hesab verəsən. Ölüm nədir? Çoxsu deyir ki, nə bilim, bu dünyadan o dünyaya gedirsən, yəni burada olmursan, orada olursan. Ölüm mənim sürprizi nədir? Gülməli də olsa qoy, deyim onu. Deyin. Deməli mən... Ölümdən danışanda ilk gülən adam. Ölüm belə bir şeydir də. Aha. Deməli mən xəstəyəm, bir 10 il bundan əvvəl film çəkilirdi. Yay kadrları idi, Qəbələnin yanvar ayında, təsəvvür eləyində qar dizə qədər, biz də şifon zat giymişik, başıma şifon, əynində şifon, o kadrı da siyomka eləyirik. Özə ruslar çəkir, Moskvadan gəliblər. Dişlərim dəyir, belə burnumuzdan tüstü çıxır, hava çıxır, buxar çıxır. Öz imkansız vaxtı, 1500 dollar pul verirlər. Nəyəsə, o rolu oynadıq, orada mənə dedilər ki, su içməlisən. Hava çıxmalı deyil də, tüstü çıxmalı deyil də, o içdim, o içəm mən bronxit xəstəliyinə tutuldum. İndi bax, mən artıq o xəstəliyə tutulmuşam, öskürürəm, nəfəs ala bilmirəm. Nəfəs alıram, və qəribədir, nəfəs ala bildinsə, demək, ürəyində heç bir problemi yoxdur. Aldığın nəfəsi buraxa bilmirsənsə,
demək sənin ciyərin, bronxların xəstədir. Hı-hı. Hə. Amma nəfəs ala bilməsən, demək sənin ürəyin xəstədir. Hı-hı. İndi mən nəfəs alıram, havanı buraxa bilmirəm. Və birdən elə belə bir vəziyyətdə ki, belə ki, əyilmişəm, birdən məni o məqamda gülmək tutur. Belə eləyirəm, görə, deməli, mən bir dənə, ruslar demişəm, vozluqdan, havadan asılıyam. Nəfəsi aldım, onu buraxa bilmədim, demək, mən ölürəm. Ölüm budur. Gözlə qaşın arasında. Gözlə qaşla deyil. Baxın, bu gözdür, qaşa qədər müəyyən məsafə var. Bu belədir, bax. Alanmadın, orada da yıxıl görəcəm. Yox olmaqdır, yox. Ölüm. Ölüm yoxsan da, yoxsan, burada yoxsan, artıq yoxsan. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarnas Balıqçısı restoranına təşəkkür edirik. Dalğalarda gizlənən ləzzət xəzinəsi. Halikarnas Balıqçısı Xəzərin hüzur dolu dalğalarının sahilində özünə məxsus ləzzət macərasına sizi dəvət edir. Təzə balıq və müxtəlif növ dəniz məhsullarının ustalıqla hazırlandığı bu məkanda xoş anlar yaşayacağınız ziyafət sizi gözləyir. Kollektivimizin peşəkar xidməti və dəniz mənzərəsi ruhunuzu oxşayacaq. Kulinarlarımızın dadlı və keyfiyyətli məhsulları harmoniya eləyib, ənənəvi və modern ləzzətləri bir araya gətirdiyi təmlarımız sizi valeh eləyəcək. Halikarnas Balıqçısı restoranı sadəcə bir yemək məkanı deyil, eyni zamanda unudulmaz anların yaşandığı doğma məkandır. Əgər siz də təbiətin və ləzzətin qüsursuz bərabərliyinə şahidlik eləmək istəyirsinizsə, Halikarnas Balıqçısının qapıları üzünüzə hər zaman açıqdır. Halikarnas Balıqçısı.